Buraxılışımızın sonuncu reportajına təqdim edirəm. Avroviziya mahnı müsabiqəsinin final mərhələsi bitən kimi Azərbaycanın Rusiyaya səs verməməsi xəbəri gündəmizə bəd etdi. Hətta iş o yerə çatdı ki, məsələ Moskvada. Azərbaycan və Rusiyanın xarici işlər nazirləri səviyyəsində müzakirəyə çıxarıldı. Doğrudur, rəsmilə Bakı Azərbaycanın Rusiyaya səs göndərdiyini, amma naməlum səbəbdən səslərin hesablanmadığını iddia etsə də, bu gün Avropa Yayın Birliyinə fərqli açıqlama verildi. Məxbərimizlə telefon danışığında Avropa Yayın Birliyinin əməkdaşı səslərin itməsinə dair fikirlər təksib edib və artıq nəticələrin təsdiqləndiyini bildirərək səsvermənin nəticələrini yenidən nəzərdən keçirmək niyyətində olmadıqlarını deyib. Azərbaycan Rusiyaya heç bir səs verməyib. Bu barədə Ainəsa Avropa Yayımlar Birliyi-nin əməkdaşı Yar Musin bildirib. O, müsabiqənin siyasətləşdirilməməsinin tərəfləri olduğunu və nəticələrin dəyişdirilməyəcəyini dedi. No Burada heç bir səhv olmur. Heç bir təhqiqat da olmayacaq. Misiflərlə tamaşaçıların birgə səs verməsinə əsasən Azərbaycan Rusiyaya heç bir səs verməyib. Bu nəticə həm Norveç, həm də bizim tərəfdaşlarımız olan Digame və PWS-dən olan müstəqil müşahidəçilər tərəfindən hesablandıqdan sonra yerindəcə notarial qaydada təsdiq olundu. Bizim onlara inanmamaq üçün heç bir səbəbimiz yoxdur. Bu son nəticələrdir. Müsabiqədə ikinci yer tutan İştirakçı Fərid Məmmədov Azərbaycanın Rusiyaya səs verməməsinə inamadığını və Rusiya nümayəndələrinin müsabiqədən sonra da ona münasibətini dəyişmədiyini dedi. O, "Biz Azərbaycan niu ni davo ni adnogo çara. Əştem təbii ki, bir pis oldum, amma yəni ki, onun da bir həlli tapdılar." Onun, o o o adəti yoxdur. Yəni bu bu incisənətdir, o siyasi məsələlər idi. O artıq bu başqa bir başqa bir söhbətdir. Bu başqa bir şeydir. Çünki e, Malaxlan da Filip Şerifov qoruzandı, bizə dəstək oldu və uğurlar arzuladı. Hələ hələ e, final yarımfinaldan da əvvəl finaldandan sonra. Hə, finaldandan sonra da zəhmurdurdu. Yəni çox təbrik elədi. Yəni hər bir şey yerində qalır. Bu <laughs> direktor <laughs> Azərbaycandan Rusiya səslərini verməsi zamanı hesablamalar nəticəsində Rusiya 0 bal verilməsinə Azersel şirkətindən də açıqlama gəlib. Şirkətin prezidenti səslərin sayılmasında iştirak etmədiklərini və səslərin Alman şirkət tərəfindən hesablandığını bildirib. Ukraine. Мы в этом не причастны никак. То есть мы получаем информацию от наших. Bizim buna heç bir aidiyyətimiz yoxdur. Çünki biz müştərilərimizdən səslər alaraq dərhal onun hərijində göndəririk. Biz belə demək mümkünsə, səslərin ötürülməsində ən kiçik vasitəçiyik. Bütün səslər barədə məlumat həmin bu alman şirkətindədir. Hansı ki, biz birinci il deyil əməkdaşlıq edirik və müqaviləmiz var. Biz heç vaxt səslərin sayılmasında iştirak etmirik. Göydəki Xarici İşlər Naziri Elmar Məmmədov Rusiyaya rəsmi səfər çərçivəsində həmkarı Sergey Lavrovla keçirdiyi mətbuat konfransında Qalmaqala aydınlığı gətirilməsi üçün məhkəmənin müvafiq qərarına əsasən Təhriz operatorun məlumatlarını təqdim etdiklərini dedi. Nazirin sözlərinə görə Azersel şirkətinin məlumatına əsasən birinci yer Ukrayna 7893 səs, ikinci yer Rusiya 1677. Baxsanın təqdim etdiyi məlumatda görə birinci yer Ukrayna 408, ikinci yer Rusiya 380 səsdir. Normobil şirkətinin məlumatına görə isə birinci yer Ukrayna 193 2-ci Rusiya 112 səsdi. Nazir hər üç operatorun məlumatına müvafiq olaraq Rusiyanın Azərbaycanlı tamaşaçılar tərəfindən 2-ci yerə layiq görüldüyünü deyib. Hər iki ölkə bir-bir razlaşma əldə ediblər ki, Azərbaycan İctimai Televiziyası hüquqi yollarla məsələyə aydınlıq gətirəndən sonra tərəflər gələcəkdə hansı müvafiq addımların atılması olduğuna qərar verəcəklər. Xatırladaq ki, qonşu Türkiyə Avroviziya mahnı müsabiqəsində iştirakdan imtina edib. Onlar bildiriblər ki, Avropa Yayımlar Birliyin bir neçə iştirakçı ölkəyə xüsusi münasibət bəsləməsindən sonra bu addımı atıblar.